Pelin'in bəbək sürprizi Feridi allak bullak edər və kafası çox karışır. Kazım isə duyduqlarından sonra küplərə binmişdir və Sultanla hesablaşmaq için onun yalıya getirilməsini istər. Ferit də ifaqatdan Sultanı yalıya getirilməsini istər. Tüm bu olanlarla baş edəməyən Ferit, abidini də alıb kendini dışarı atar. Gecə bəklənmədik gəlişmələr yaşanırkən, Seyrana da ən böyük dəstək Gülgündən gəlir. Sultanın yaptıklarını öyrənən Halis ağa da bunun hesabını ifaqatdan sorar. Sultan ilə birə-bir hesablaşan Kazım duyduqlarından sonra konuyu kapatmaya karar verir. Bu əsnada Kaya ilə Suna beraber bir gün geçirir. Ferit baba olacağı haberini sindirmeye çalışırken Pelin'in kafasında yeni planlar vardır.